Bakıda Nəsimi rayonunda dəhşətli qətl hadisəsi qeydə alınıb. Big Az TV istinadən xəbər verir ki, 32 yaşlı Samir Cəfərov səhər vaxtı valideyni ilə yemək yeyərkən 62 yaşlı anası Bəsti Cəfərovanın başını kəsib. Oğlanın hansı səbəbdən qətl törətdiyi hələlik məlum deyil. Samir Cəfərov şübhəli şəxs qismində saxlanılıb. Faktla bağlı araşdırma aparılır. Allah rəhmət eləsin. Amin.